Gelmeseniz şerf olmuyor. Haa, şerf olmuyor değil mi? Əzizlər, o da çap bu atın balasıdır. Qardaş, bu nə qədər gedir? Maşın nesəsin gedir? 45 yeri, burası bu ay yarıma qalıbda doğma, boğazdır, bunun var. Bak, bir saatim sürsən bir 30-35 yeri yer, bak belə. Elə belə aynə də var, bir dənə. At var, da bir iki at var. Bu iki atın yanında çıxı sana dəbərdir. Ağa, maşın olsaydı maşından sürerdim. Yani elə vəziyyətdə görürsən bu atı. Baya baya attı maşın. Ha, yan Qarabağ atıdır, sırf Qarabağ atıdır. Özünün də 8 yaşı var. Bu atın balasında yaş yarımı. Ya balasın ya da anasın. Hansın olsa bir satacağım. İnşallah, inşallah. 400 manat balasıdır, 600 manat da anasıdır. 45 də yeriyir. Gəlib başıma. Buyurun, baxın, əzizləyəcək. Kim istəsə, qardaşla əlaqə saxlayaq. Həsir belə görmə, ha. Aptar! Aptarın bir arabası var. Gedir, yox. Yox, yaxşı yorqası var. Boca atı, amma yaxşı yorqası var. Nə qoymur belə bu? Bu saxladın, ha, bu oğlaşı saxladın, ha, bu, sən buna çəkilsə gəlibsən, ha. Salam əzizləyicilər, xoş gördük hər birinizi. Bax, belə bir dayça satılır 400 manata. Anası 45 yeri yanatın balasıdır. Buyurun, baxın. Kim almaq istəsə, əlaqə nömrəsi yerləşdiriləcək. Əlaqə saxlayıb soruşa bilərsiniz. Bir yaş, üç aylıqdır əzizləyicilər. Duruşuna baxın, dayçanın duruşuna baxın. Yəni, anası təmiz 45 verir. Kim almaq istəyirsə, yəni gəlib anasını da sürüb yoxlaya bilər. Problem deyil. Şürən dayçadır, buyurun baxın əzizləyicilər. Kim almaq istəsə, əlaqə nömrəsi yerləşdiriləcək, əlaqə saxlayıb soruşa bilərsiniz, əzizləyicilər.